Səhiyyənin inkişafı, əhalinin daha keyfiyyətli tibb xidməti ilə təmin edilməsi dövlətin sosial siyasətinin prioritet istiqamətlərindən biridir. Ona görə də yeni tibb müəssisələrinin tikintisinə, mövcud xəstəxanaların müasir standartlar səviyyəsində yenidən qurulmasına xüsusi əhəmiyyət verilir. İndi Respublikanın hər yerində yeni nəsil tibb avadanlıqları ilə təchiz olunan xəstəxanalar fəaliyyət göstərir. Sumqayıt şəhər uşaq xəstəxanası da belə tibb ocaqlarındandır. Növbəti sujetimiz bu xəstəxanadan hazırlanıb. Sumqayıt şəhərində fəaliyyət göstərən əksər tibb müəssisələri son illər əsaslı təmir edilib, ən son müasir tibbi avadanlıqlarla təchiz edilib. Əsas məqsəd bir amala, əhalinin sağlamlığının keşiyində durmağa xidmət edir. 140 çarpaylıq Sumqayıt şəhər uşaq xəstəxanası 1956-cı ildə istifadəyə verilib və ilk dəfədir ki, əsaslı təmir edilib. Yüksək səviyyəli şəraitinə və imkanlarına görə onun xidmətlərindən Şamaxı, Xızı, Siyəzən, Şabran, Quba və Xaçmaz rayonlarının sakinləri də yararlanır. Mən Siyəzən rayonuna gəlmişəm. Uşaq 5 gündür orada xəstə idi. Həkimlər 2 gündür bizə qulluq edirlər. Bizə yaxşı baxırlar, yaxşı avadanlıqları, yaxşı şəraiti var. Təkcə Nişabə Şirinova deyil, uşaqları bu xəstəxanada müalicə olunan digər valideynlər də burada göstərilən tibbi xidmətdən razılıq edirlər. Xəstəxanada infeksiyon, uroloji, kardioloji, nevroloji və digər xəstəliklərin müalicəsi ixtisaslı həkimlər tərəfindən aparılır. Bir həftə bundan əvvəl uşağın öskürəyi ilə bağlı xəstəxanaya müraciət elədik. Uşağı müayinə elədilər və məsləhət bildilər ki, qalsın xəstəxanada bir həftə müalicə olunsun. Bir həftədir müalicə olunur. Çox şükür ki, irəliləyiş var. Xəstəliklərin müalicəsində uğurlu nəticələrin əldə olunması isə həkim kollektivinin peşəkar səviyyəsinin yüksək olmasından xəbər verir. Müasir tələblər səviyyəsində qurulmuş xəstəxanada fəaliyyət göstərmək onlara da xüsusi zövq verir. Son dövrlərdə xəstəxanamıza ən müasir tibbi ləvazimatlar alınmışdır. QEZ-lər, ultrasəs aparatları, ekoensefalograma aparatı və bunu vurğulamaq istərdim ki, son 2 ildə demək olar ki, biz qabaqlar uşaqları, hansı uşaqlar ki, süni ventilyasiya aparatına ehtiyac duyurdularsa, onları biz baş şəhərinə məcbur olub göndərirdik, çünki aparatımız olmadığından. Və hal-hazırda Sumqayıt şəhərinin uşaq xəstəxanasında həmin aparatla uşaqlar deməli ağrı vəziyyətdən çıxarılırlar. Təmirdən əvvəl xəstəxana il ərzində 8500 uşaq stasionar müalicəyə qəbul edirsə, indi bu rəqəm 2 dəfəyə dək artıb. Son 2 ildə xəstəxanada müalicə olunan uşaqların sayı 14-15 minə çatıb. Hamısı da sağlamlıqlarına tam qovuşduqdan sonra evə buraxılıb. Görülən bu bütün tədbirlər nəticəsində biz Sumqayıt şəhərinin uşaq əhalisinə daha yüksək səviyyəli, müasir standartlara uyğun tibbi xidmət göstərə bilirik. Bizim şöbəmiz pediatriya şöbəsinin bir hissəsidir və burada bir yaşa qədər körpələrə tibbi xidmət göstərilir. Ümumilikdə son illərdə ölkə üzrə yeni tikilən və ya əsaslı təmir edilən 600-dən çox tibb müəssisəsi arasında Sumqayıtdakı uşaq xəstəxanası, poliklinikalar, 1 və 2 saylı doğum evləri, qadın məsləhətxanası, onkoloji xəstəxana, təcili tibbi yardım stansiyası da var. Samir Səfərov, Rövşən Ağalarov, Təranə Ziyadzadə, Xəbərlər.